Hörmətli xanım sədr, hörmətli həmkarlar, bir neçə gün bundan öncə Türk dövlətlərinin rəhbərləri Qəbələ şəhərində növbəti dəfə bir araya gəldilər. Artıq bu cür mötəbər görüşlərin ölkəmizdə keçirilməsi ənənə halını alıb. Bu dəfəki tədbirin əhəmiyyətini artıran məsələlərdən biri də sammitdə bütün Türk respublikalarının rəhbərlərinin iştirakı idi. Artıq bir neçə dəfədir ki, bu tədbirlərdə Türkmənistan və Şimali Kipr respublikalarının prezidentləri də iştirak edirlər. Bu da öz növbəsində tədbirin əhəmiyyətini daha da artıraraq Türk dövlətləri arasında birlik və həmrəyliyin güclənməsinə mühüm töhfələr verir. Türk dövlətlərinin gələcəyi ilə bağlı bir çox məsələlərdə olduğu kimi, bu tədbirdə də Prezident İlham Əliyev çox önəmli mesajlar verdi. Bugün çox qürur vericidir ki, Prezident İlham Əliyevin də qeyd etdiyi kimi, Türk Dövlətləri Təşkilatı sadəcə əməkdaşlıq platforması deyil, ciddi geosiyasi mərkəzlərdən biri kimi formalaşır. Bu prosesə ən çox töhfə verən ölkələrdən biri də məhz Azərbaycandır. Prezident İlham Əliyev çıxışında ortaq tarix və etnik köklərin və dillərin Türk dünyasını ailə kimi birləşdirdiyini vurğulayaraq, Türk Dövlətləri Təşkilatına üzv ölkələrin Azərbaycanda birgə hərbi təlimlərinin keçilməsini təklif etdi. Bu məsələ gələcəkdə Türk dövlətlərinin ordularının döyüş qabiliyyətinin artırılması və təhlükəsizliyinin gücləndirilməsi baxımından xüsusi əhəmiyyətə malikdir. Prezident İlham Əliyevin çıxışında önəmli məqamlardan biri də həmkarlarımın qeyd etdiyi kimi, Türkoloji Qurultayın 100 illik yubileyinin təntənəli şəkildə keçirilməsi ilə bağlı idi. Bu məsələdə də Prezident İlham Əliyev təşəbbüsü ələ alaraq həmin qurultayın 100 illiyinin keçilməsini təklif etdi. Bu sadəcə bir qurultay deyil, eyni zamanda mühüm tarixi hadisələrin gənc nəslin yaddaşına həkk olunmasıdır. Bu baxımdan Türkmənistanın Füzulidə məscid inşa etməsi də xüsusi əhəmiyyətə malik bir məsələdir. Prezident İlham Əliyevin digər mühüm görüşü isə Tacikistanda Rusiya Federasiyasının prezidenti Vladimir Putinlə oldu. Azərbaycan-Rusiya münasibətləri hər zaman yüksək olub. Bu münasibətlərin gərginləşməsinə görə məsuliyyəti məhz Rusiya tərəfi daşıyırdı. Beləliklə, Prezident İlham Əliyevin ötən dövrdə apardığı məhz prinsipial və qətiyyətli siyasət nəticəsində Azərbaycan daha bir məqsədinə və hədəfinə nail oldu. Rusiya tərəfi Azərbaycanın tələbini yerinə yetirdi. Bu, həm də Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın növbəti böyük diplomatik uğurudur. Diqqətiniz üçün təşəkkür ederim.